Salam, hadisənin bugün olan buraxılışına baxırsınız. Studiyada Bahadur Şakir oxuldu. Bugün səhər Lənkəranda ananın 2 yaşlı oğlunu qətlə yetirməsi xəbəri bir anda bütün ölkəyə yayıldı. Aparılan araşdırmalar zamanı məlum oldu ki, ana övladını boğaraq öldürüb. Hadisə rayonun Digah kəndində ötən axşam saat 9 radələrində baş verib. Qətlin təfərrüatları Lənkərandan hazırlanan video materialda. Kənd sakini Xalidə Əliyevanın sözlərinə görə 2 ay əvvəl Sevinc Bayramova adlı qadını kimsəsiz olduğuna görə evində saxlamağı xahiş ediblər. Və bu müddət ərzində o həyətdəki yardımçı yay evində yaşayıb. Ananın övladına qarşı etinatsız yanaşdığını deyən ev sahibəsi dəfələrlə ona xəbərdarlıq etdiyini deyir. Uşağın üzərində döyülmə əlamətləri isə uşaq xəstəxanaya çatdırılandan sonra ortaya çıxıb. Ötən axşam hadisə baş verəndə isə o evdə olmayıb. Uşağın boğazında qida dalğını, halsız olduğunu ona telefonla söyləyiblər. 2 yaşlı Məhəmmədin özündən getdiyini görən ev sahibəsi təcili olaraq xəstəxanaya çatdırılmasını tələb edib. Dedi, sən niyə qorxsan, nə olub? Bə sən deyirdin, uşağı heç nə eləməz, onu balışla boğub. Dedi ki, mən balışla boğmuşam, sərbəst yaşamaq istəyirəm. Bu da ki, qəhrəman milisinin dedi, 2 nəfər gəlmişdi. Bundan artıq mən... Yəni, qız etiraf edib ki, özü boğub. Özü deyib ki, mən boğmuşam. Da yalan deyib, doğru deyib, bu deyib. Mən dedim, ola bilməz. Mən dedim, ola bilməz. Köyə yaxındır, buradadır. Mən belə şey görməmişəm. Necə uşaqdan boğaraq, başıma dönüm. Necə boğarana. Qeyd edək ki, ölüm hadisəsində şübhəli bilinərək saxlanılan Sevinc Bayramova özü uşaq evində böyüyüb. Bir neçə il əvvəl bir Rus millətindən olan oğlanla ailə qurub. Bir övladı dünyaya gəlib. Ötən yay həyat yoldaşı dünyasını dəyişəndən sonra yaşadığı evdən çıxarılıb. Bir müddət müvəqqəti sığınacaqlarda yaşayıb. Faktla bağlı Lənkəran rayon prokurorluğunda araşdırma aparılır. Ötən gecə paytaxt ərazisində 4 yol nəqliyyat hadisəsi baş verib. Qeydə alınan qəzalarda 2 nəfər dünyasını dəyişib, 1 nəfər isə yaralanıb. Suraxanı rayonunda mini avtomobili ilə yük avtomobilinin toqquşması bir nəfərin ölümü, birinin isə ağır yaralanmasına səbəb olub. Höfsan istiqamətində yüksək sürətlə hərəkətdə olan Opel arxadan yük maşınına çırpılıb. Nəticədə sərnişin hadisə yerində dünyasını dəyişib. Avtomobili idarə edən 59 yaşlı Tofiq Əliyev xəstəxanaya çatdırılıb. Qəzaya yüksək sürətin səbəbi olduğu bildirilir. Qarnın küt travması, sağ bud sümüyünün, sağ baldır sümüklərinin, sağ bazı sümüyünün, sağ kürək sümüyünün sınıqları qapalı kəllə beyin travması ilə daxil olmuşdur. Hal-hazırda xəstənin vəziyyəti ağırdır, lakin stabildir, yəni masa şöbəsində. Xəzər rayonunda isə mini avtomobili ilə yük maşını toqquşub. 25 yaşlı Elnur Kərimov idarə etdiyi Chevrolet markalı avtomobildə zil markalı yük maşını ilə toqquşub. Zərbənin təsirindən Chevrolet-in sürücüsü Elnur Kərimov ağır bədən xəsarətləri alıb. O, təcili tibbi yardım avtomobili ilə 3 saylı şəhər xəstəxanasına gətirilib. Xəstəxanaya çatdırılan yaralı əməliyyat otağına aparılarkən dünyasını dəyişib. Gecə saatlarından Əsmir rayon ərazisində 2 Mercedes markalı avtomobil toqquşub. Baş verən qəzada xəsarət alan olmasa da, hər iki nəqliyyat vasitəsinə ciddi ziyan dəyib. Hər iki nəqliyyat vasitəsi Mercedes markalı avtomaşındır. Manevr qaydasının pozulması nəticəsində yol nəqliyyat hadisəsi baş verib. Nəqliyyat vasitəsinin biri alınmış zərbədən idarə etməni itirərək yolun kənarındakı səkiyə çırpılmışdır. Sabunçu rayonunda baş verən qəzada isə Vaz markalı avtomobillər toqquşub. Şəhər şosesi 4-də şəhər istiqamətində Vaz 2106 markalı avtomobili ilə hərəkətdə olan Aysif Şeydayevin qarşısına ara küçədən Əli Əli Muradov idarə etdiyi Vaz 2107 markalı avtomobili ilə çıxıb. Nəticədə avtomobillər toqquşub, qəza zamanı sürücülər xəsarət almayıb, baş verən faktlarla əlaqədar araşdırmalar davam etdirilir. Sülfiyyət Elmanqızı, Bakı. Ümumişdə də ağır yol qəza hadisəsi baş verib, avtomobil körpünün qoruyucu hissəsinə, daha sonra isə betona çırpılıb. Nəticədə bir nəfər ölüb, bir nəfər xəsarət alıb. İmişli rayon ərazisində ölümlə nəticələnən yol qəzası baş verib. Qəza dekabrın 24-ü axşam saatlarında İmişli rayonunun Boşçalılar Sərxanlı kənd yolunda qeydə alınıb. Sərxanlı kəndi istiqamətində hərəkətdə olan Novruz Vəliyev idarə etdiyi Vaz 2107 markalı avtomobili əvvəlcə körpünün qoruyucu hissəsinə, daha sonra isə betona çırpıb. Nəticədə Vaz 2107-də olan sərnişin 61 yaşlı Qara Hüseynov hadisə yerində keçinib. Avtomobilin sürücüsü isə müxtəlif dərəcəli bədən xəsarətləri alaraq İmişli rayon mərkəz xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırmalar aparılır. Qəzanın dəqiq səbəbləri isə aparılacaq avtotexnika ekspertizanın rəyindən sonra məlum olacaq. Leyla Şirinova, İmişli.
Sabunçu rayonunda piyada vurma hadisəsi qeydə alınıb. Köroğlu metro stansiyasından Sabunçu istiqamətində hərəkətdə olan VAZ 2107 markalı avtomobil piyada keçidi olmayan yerdə yolu keçmək istəyən piyadanı vurub. Piyada 45 yaşlı İntiqam Məmmədov ağır xəsarətlər alıb. Daha sonra arxadan gələn digər avtomobil də yaralının üstündən keçib. Piyadanı vuran 07-nin sürücüsü onu ağır vəziyyətdə 3 sayılı şəhər kliniki xəstəxanaya çatdırsa da onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə yerinə Sabunçu rayon polis idarəsində əməkdaşlar cəlb olunub. İlkin ehtimallara görə hadisənin baş verməsinə piyadanın yol hərəkət qaydalarını pozması səbəb olub. Faktla əlaqədar cinayətçi başçılıb. Araşdırmalar davam edir. Yasamal rayonunda avtomobil yanıb. Əsəd Əhməd küçəsi ilə Mətbuat prospekti istiqamətində hərəkətdə olarkən Nissan markalı avtomobil qəfildən yanmağa başlayıb. Alovu sürücü və avtomobildə olan sərnişinlər dərhal söndürə biliblər. Yanğına səbəb avtomobilin mühərriyində olan nasazlıq səbəb olub. Nissan evokator vasitəsilə ərazidən aparılıb. Nəsimi rayonunda iki dostu mübahisəsi bıçaqlama ilə nəticələnib. Hadisə 1-ci mikrorayonda Moskva prospektində baş verib. Kafelərin birində Binəqədi rayon sakini 26 yaşlı Röyal Abdullayev, Qobustan qəsəbə sakini 21 yaşlı Gürzad Nəbiyev və daha bir tanışı ilə prospektdə yerləşən kafelərin birində yeyib içiblər. İçki məclisi zamanı dostlar arasında mübahisə düşüb. Gürzad üzərində olan bıçaqla Röyala bir zərbə indirib. Yaralı təcil tibbi yardım avtomobiliyə xəstəxanaya çatdırılıb. Bir az sonra Gürzad Nəbiyev də bıçaq xəsarətləri ilə xəstəxanaya gətirilib. Bıçaqla özünə xəsarət yetirən Gürzad Nəbiyevin vəziyyətinin Röyal Abdullayevdən ağır olduğu bildirilir. Araşdırmalar aparılır. Xəstəxanamıza Abdullayev Röyal və sahib oğlu və Nəbiyev Gürzad Akif oğlu klinikamıza gətirmişdi. Bir yarım saatdan sonra hər iki xəstə birbaşa qəbul şöbəsinin əməliyyat blokuna verilmiş. Yaralar birinci cərrahi işlənmiş. Bakıda yay aylarında 9 nəfərə qarşı dələduzluq edən şəxs əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsindən verilən məlumata görə əməliyyatı Xətai rayon Polis İdarəsinin 34-cü polis bölməsi əməkdaşları keçirib. Əməliyyat axtarış tədbirləri nəticəsində 51 yaşlı Mir Samil Seyid Beyli tutulub. Bizdə tədris mərkəzini biz təmiri üçün o pul alınıbdır və təmir olunubdur ora. Orada aradasa bir 70 minə yaxın pul xərclənibdir. 10-17 minə yaxını işçilərin köməyini eləmişik. Mülkü məsələdir, özlərin razılığı ilə veriblər və təmirdən sonra nə vaxt işdən çıxanda pulları qaytarılsın. Yəni onu biz küçədən keçəndən almamışıq. Saxlanılan şəxs may-avqust aylarında Bakı şəhər sakinləri Nuranə Əliyevadan 2000, İlahə Paşayevadan 1000, Nurlana Nəcəfovadan 1500, Mahnur Nəcəfovadan 2500, Rasim Mütəllimov və Humay Babayevadan 1500, Gülnarı Kərimovadan 1600, Zümrüd Vəliyevadan 1200 manat, Elnur Cəfərovdan isə 8 ədəd notbuk götürüb. O aldıqları pulu və əşyaları geri qaytarmayıb. Faktla əlaqədar cinayət məcəlləsinin dələduzluq maddəsi ilə cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Azərbaycanın gömrük orqanları qaçaq malçılıq hallarına qarşı mübarizə tədbirlərini davam etdirir. Sınıq körpüdə küllü miqdarda silah və sursat, eləcə də narkotik vasitə aşkar olunub. Qobuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsinə daxil olan məlumat əsasında Sınıq Körpü Gömrük Postunda Gürcüstandan Azərbaycana gələn Aynur Eyvazovun idarə etdiyi Mercedes-Benz markalı minik avtomobilinə gömrük nəzarət həyata keçirilib. Yoxlama zamanı nəqliyyat vasitəsinin salonunda arxa oturacağının altından daraqları ilə birlikdə 3 ədəd müxtəlif markalı pnevmatik tapancalar aşkar edilib. Bundan başqa sürücünün oturacağının altında olan qara polietilen torbadan 20 ədəd 9 mm-lik patronlar, şəffaf polietilen paketə bükülü vəziyyətdə 400 ədəd metal qırmalar, 3 ədəd pnevmatik silah üçün nəzərdə tutulan qaz balonu, 2 ədəd isə gözyaşardıcı qaz balonu aşkar edilib. Digər bir əməliyyat nəticəsində isə küllü miqdarda dərman preparatlarının ölkəyə gətirilməsinin qarşısı alınıb. Gömrük postunda Gürcüstandan Azərbaycana gələn Azərbaycan vətəndaşı Elçin Məmmədovun idarə etdiyi Mercedes-Benz markalı sərnişin avtobusuna gömrük nəzarəti həyata keçirilib. Yoxlama zamanı həmin nəqliyyat vasitəsinin qabaq sağ təkərinin üstündə yerləşən saxlanç yerindən 11714 ədəd həb və 4 adda 1590 ədəd dərman preparatı gömrük nəzarətindən gizlədilmiş şəkildə aşkar edilərək götürülüb. Faktla bağlı Dövlət Gömrük Komitəsinin istintaq idarəsində zəruri istintaq tədbirləri davam etdirilir. Ümumilikdə ötən gün Respublikanın daxili işlər orqanları tərəfindən 62 cinayət faktı qeydə alınıb.
Onların da 19-u isti izlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 15 nəfər tutularaq istintaq qorqanlarına təhvil verilib. Ölkənin avtomobil yollarında 5 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 6 nəfər ölüb, 7 nəfər yaralanıb. Daxili işlər orqanlarının əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklə əlaqəli bir fakt müəyyən edilib. Cinayət törətdiklərinə görə 25 nəfər tutularaq məsuliyyətə cəlb olunub. Hadisələ bugünlük bu qədər. Cinayət və cinayətkarlardan uzaq olmanız diləyi ilə sağ olun. Verilişdən sonra isə xəbərlərin gecə buraxılışını izləməyi unutmayın. Hələlik.